Türkiye Xarici İşlər Naziri Hakan Fidan Misirdə səfərdədir. Fidanın Misirə səfəri bu ölkənin Xarici İşlər Naziri Semih Şükrinin dəvəti əsasında baş tutub. İki nazirin görüşü zamanı bölgədə baş verən hadisələr, o cümlədən İsrail və Fələstin münaqişəsi diqqət mərkəzində olub. Qeyd eləyək ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğanın tapşırığı əsasında Qəzzaya göndəriləcək humanitar yardım da Misirə çatıb.